Şuşadan ucalan vətən nəğməsi Qarabağda hər tərəfə avaz kimi yayıldı. Qar altında donub qalmış Badamgül doğma səsdən nəfəs alıb ayıldı. Baş qaldırıb ətrafına boylanıb simsarını axtardı. Ayaq üstə dik dayanan qərənfil hər zillətə, hər acıya dözərək xarı bülbül zəfərinə yol açdı. Cəngi sədasıyla cıdır düzündə xarı bülbül qələbədən ilham alıb Yasəmənə nur saçdı. Gözün aydın Azərbaycan, zəfər bizimlədir, bizim olacaq. Şəhidin qanı ilə alınan torpaq vətən güllərinə məskən olacaq.